Rəhmətlik Pəncəli mini polyanı açır, qrup hərəkət eləyir, ardınca hərəkət eləyir. Neysə 3-4 radələri olardı belə. Biz düşmənin minatan batareyasinə çatdıq. Demək, basqın etdik. Minatan batareyaya basqın etdik. Düşmən də qarşılıq verdi. Həqiqətən düşmən də qarşılıq verdi. Bütün heyəti qırdıq oradan. Sağ-sol düşmənin sağ-sol postları var idi ki, onlar köməyə gəldilər. Köməyə gəldilər və döyüş başladı orada. Ancaq PK, RPK silahları ilə ancaq atış gedir. Bir avtomatik mövqelərimizi özümüzə uyğun olaraq bir 40-45 dəqiqə orada döyüş getdi. 40-45 dəqiqə döyüş getdi orada. Demək ki, bir onlarda bir PKşnik vardı. İnanın ki, həqiqətən imkan vermir ha. Biz də